Kimə moves up qanunvericilik məsələsi. Hörmətli xanımlar, cənablar. İsrail dövlətində də məlum olduğu kimi, bir çox başqa yerlərdə olduğu kimi, yaşamaqda çətinlik çəkən və qocalar və ya əlillər kimi ağır maddi sıxıntı içində olan bir çox əhali var. Məndə belə bir sual var ki, məsələnin hər tərəfli əsas qanun çərçivəsində həlli vəziyyətin yaxşılaşmasına gətirib çıxara bilərmi? Mən sosial hüquqların əsas qanununu bunun qüvvəyə minməsini nəzərdə tuturam. Bu bildiyiniz kimi bu illər ərzində müxtəlif kitablarda da qeyd olunub. Mən 2007-ci ildən İsraildə əlilərin mübarizəsində iştirak etmiş birikimi bu qanunla bağlı sual verirəm və sizin bu məsələyə münasibətinizi bilmək maraqlı olardı. Hörmətlə Asaf Benjamin. Aşağıda Keren Nevaz jurnalistinə göndərdiyim e-poçt məktubu var. Təəssüf ki, sonuncu müraciətimə cavab vermədi. Yönləndirilmiş mesaj Müəllif Asaf Benjamin Asaf 197254@yahoo.co.in Karenoybach@gmail.com. Göndərilən çərşənbə 7 sentyabr 2022-ci il saat 23:21:07. Mövzu: Xanım Karen Noybaxa yazdığım məktublar. Xanım Karen Noybaxa salamlar. Mövzu: Narkotiklərin monitoringi problemi. Hörmətli xanım, Mən SF Binyaminin 49 yaşından gücdəki Feodq assosiasiyasının psixik qüsurlu şəxslər üçün sığınacaqlı mənzildə yaşayıram. Səhiyyə Nazirliyi adından reabilitasiya səbəti fəaliyyət göstərən cəmiyyətdə əqli qüsurlu insanlar üçün mənzil çərçivəsində Mən psixiatrik dərmanlar qəbul edirəm və son illərdə psixoloji sağlamlıq mərkəzlərindəki psixiatrların psixiatrik dərmanlara nəzarəti dayandırdığı dözülməz bir reallıq ortaya çıxdı. Bilirəm ki, bu bir qədər absurd səslənəcək, amma təəssüf ki, bu dəfələrlə qarşılaşdığım reallıqdır. Amma mən çox aşağı gəlirlə. Milli Sığorta İnstitutunun əllilik müavinəti ilə yaşadığım üçün özəl olaraq həkimlərə getmək mənim üçün mümkün deyil. Ancaq bu gün başqa alternativ yoxdur. Çünki hətta psixi sağlamlıq stansiyalarındakı psixiatrlar da mənim üçün bir ünvan deyil, 2 səbəbə görə. Bir müalicəyə problemli yanaşma. Siz stansiyaya gələndə psixizədələnmişləri avtomatik olaraq həm də əqli qüsurlu insanlar kimi yanaşırlar. Bu, həkimlərin tamamilə dinləməməsinə gətirib çıxarır. Mən stansiyaya gəldiyim andan həkimlər məni səthi və ya minimal bir tanışlıq belə tanımadan hansı problemlərdən əziyyət çəkdiyimi dəqiq biləcəkləri əsas şərtindən başlayırdılar. Bu təfəllürlə mənə tətbiq edilən yanlış müalicə üsulları ilə nəticələndi və mənim onunla birlikdə gələn təhkir edici münasibətlə əməkdaşlıq edə bilməməyimlə nəticələndi. Və daha çox, hətta klinikanın işçiləri və ya həkimlər məni tanıdığı hallarda belə müalicə hələ də dəyişmədi. Bu hər hansı bir müalicə və ya kömək imkanının qarşısını aldı və güyən mən eynin izləməni tərk edərdim, güyən kömək və ya müalicə ad altında özlərinə daha çox zərər verməmək və lazımsız ruhi istırablardan qorunmaq üçün Bilirəm ki, bu ümumiləşdirmədir, amma nə edə bilərsən, bu reallıqdır. Mən eyni qızləməni tərk edərdim, güya kömək və ya müalicə adı altında özlərinə daha çox zərər verməmək və lazımsız ruhi istıradlardan qorunmaq üçün. Bilirəm ki, bu ümumiləşdirmədir, amma nə edə bilərsən, bu reallıqdır. 2 fiziki sağlamlıq vəziyyəti. 1998-ci ilin əvvəlində Mənd Alvin İsrail təşkilatının layihəsi çərçivəsində Qihaya yaxın işlədiyim Yeruşalimdəki Plarum otelində iş qəzası keçirdim və o vaqtdan bəri mən Milli Sığorta İnstitutunun heç birini tanımadığı bir sıra fiziki problemlər inkişaf etdirdi. Həmçinin hazırda bu zərəri tanıyan başqa qurum və ya dövlət idarəsi yoxdur. Həmin qəzadan sonra vəziyyətim yavaş-yavaş, lakin davamlı və artıcıl olaraq pisləşdi və bu gün mən elə bir vəziyyətə gəldim ki, hətta fiziki olaraq psixi sağlamlıq stansiyalarına çatmaq mənim üçün getdikcə daha çətin və problemli məsələdir. Üzvü olduğum ümumi tibbi sığorta fondu, həmçinin Səhiyyə Nazirliyi bu vəziyyətin həllə olmadığını və evdə işləyən psixiatr xidmətinin olmadığını iddia etdi. Son aylarda biraz fərqli şəkildə həll tapmağa çalışdım, farmakoloqa müraciət etməklə amma məlum oldu ki, baş çəkdiyim farmakoloq yalnız qismən kömək edə bilərdi və o, psixiatr olmadığı üçün qəbul etdiyim psixiatrik dərmanları çeşidləməkdə mənə kömək etmək imkanına malik deyil. Üstəlik, mənə aydın oldu ki, bu sahə ilə məşğul olan həkimlərin sayı az olduğuna görə, məqsəd üçün gücsün bütün metropolunda və onun ətrafında bu sahədə cəmi 2 həkim var. Onun klinikasında həkimli Dövlət təbabətində və özəl olaraq əldə edilə bilən başqa bir həkimə baş çəkdim. Hər ziyarət bir neçə yüz şəkilə başa gələndə mənim onlara ödəmək üçün hər cür imkanım yoxdur və onun da evdə bunu etdiyini bilmirəm. Və açıq səbəblərə görə mən mən bu həkimlərin adlarını və ya işlədikləri tib müəssisələrinin adlarını burada yazmıram. Ona görə də farmakoloji monitoring bugünkü reallıqda mümkün deyil. Bildiyiniz kimi farmakologiyada psixiatrik farmakologiya deyilən bir alt sahə də var. Xəlasə etmək üçün bu hallar mənim vəziyyətimdə evdə işləyən bir psixiatrın xidmətinə ehtiyacı olan bir insanı tamamilə çıxılmaz vəziyyətə gətirir və qəbul etdiyim dərmanlara nəzarət etmək üçün təcili ehtiyac olmasını baxmayaraq, hazırda mənə heç bir təklif verilmir. Ağla batan həll. Qeyd etməliyəm ki, cəmiyyətin tibbi sağlamlıq xidmətində həqiqətən də psixiatr var, lakin onlar inadla onun mənim evimdə qalmasına icazə vermirlər. Problemi heç olmasa müvəqqəti həll edə biləcək bir şey Bu intina elə belə və heç bir səbəb olmadan verildi, həm də mənim vəziyyətimə və dərmanlara nəzarət etməməyin həyatıma təhlükə yarada biləcəyinə tam biganəlik nümayiş etdirdi. Hər halda, mən bir həll axtarıram. Bu vəziyyətdə hələ də tapıla bilən bir həll üçün bir fikrim varmı? Qeyd etdim ki, mən sizin həkim deyil, jurnalist olduğunuzu bilirəm. Ona görə də sizdən tibbi tövsiyələr istəmirəm. Bu mənə lazım olan müalicəni almağa imkan verməyən bürokratik çətinlikdir. Bəlkə də bu məsələdə köməkli k etmək imkanınız olacaq. Lazım gələrsə mən də efirə çıxmağa hazır olacağam. Qeyd etmək istərdim ki, mən sizin təqdim etdiyiniz bir çox verilişləri dinləyən, həmçinin psixi sağlamlıqla bağlı məsələlərdə ictimai və media fəaliyyətinizi yüksək qiymətləndirən biri kimi yazıram. Mövzui ilə bağlı hazırladığınız bir çox yazıları dinlədim və bütün hökumət nazirlikləri mənə bir həll təklif etmədiyinə və məni bir-birindən irəli-geri köçürməkdən başqa heç nə etmədiyinə görə kim bilir. Bəlkə sizin müdaxiləniz bu işdə kömək edə bilər. Aylarla ilişib qalan məsələ. Hörmətlə. Assaf Benyamin. 115 Kostadika küçəsi. Giriş al mənzil 4. Kiryat Menachem. Yerusalem. İsrail Post Kodu 9662592. Telefon numaralarım evde 972 2642777. Mobil 972 58 678 4040. Fax 972 77 27 00076. Post Scriptum. Bir şəxsiyyət nömrəm: 029547403. 2. Mənim e-poçt ünvanlarım: 029547403@allah.co.az783@gmail.com, asaf197254@yahoo.co.az, asafbenyamin@yandex.com, asaf002@mail.ru.com, asafpratham@mail.com. Ver Benyaminyandef.com Ver Asaf Benyaminy 163.com 3 mənim olduğum terapeutik şəraitdir. Reut Association Hostel ativit Haivit Küç 6 Kiryat Menachem Yeruşalem İsrail poçt kodu 9650816 Yataqxanaufislərindəki telefon nömrələri 972 26432551 və 972 26428351. Hostelin e-mail ünvanı: avid6baraknet. Mənzilimdə xadimə işləyən yataqxananın sosial işçisi xanım. Sarastro 972 556693370 Dr. Nazaratə olduğum ailə həkimidir. Dr. Brandon Stewart. Klalit Health Services xəta ailəb klinikası. Daniel Yanovsky küçəsi 6. Yeruşalim. İsrail poçt kodu 9338601. Klinikanın ofislərindəki telefon nömrəsi 972 267 8558 klinika ofislərindəki faks nömrəsi 972 26708551. Bunu aşağıda Facebook qrupu ilə yazışmalarımı təqdim edirəm. Emalatxanalar, geri çəkilmələr, festivallar və tədbirlər üçün halbertlər, köməkçilər və mənim xalqım peşəsi. Admin komandası Seminarla Vetriats, festivallar və tədbirlər üçün köməkçilər, assistentlər və peşəkarlar qrupunda yazınızı rədd etdi. 3 saat əvvəl Asaf Benyamin seminarlar, geri çəkilmələr, festivallar və tədbirlər üçün köməkçilər, köməkçilər və peşəkarlar topladı. 7 sentyabr saat 22:43. Kimə seminarlar, istirahətlər, festivallar və tədbirlər üçün köməkçilər, köməkçilər və mütəxəssislər. Mövzulu qeydə alınmış mühazirələr. Hörmətli xanımlar, cənablar, Çox dilbilgic sahibim. Disability 5.5likçi 4 və 50lik məsələləri ilə məşğul olan Blog or Press, WordPress sistemində qurulub və Server 20 24 Coil serverlərində saxlanılıb. Müəllif hüququ problemi olmadan istifadə edilə bilən mühazirələrin qeydlərini tapa biləcəyiniz bir vebsayt axtarıram. Məsələn, məqalələr sahəsində Google Scholar vebsaytına bənzər. Belə bir xidmət bilirsinizmi? Hörmətlə Assaf Benyamin -i. 115 Costa Rica küçesi. Giriş ad menzil 4. Kiryat Menachem. Yerusalem. İsrail post kodu 9662592. Telefon numaralarım evde 972 26427757 Mobil 972 58 6784040. Fax 972 77 2700076. Lay. Qrupa aidiyyatı yoxdur. C aşağıda jurnalist ST Perez bənimin Facebook səhifəsində buraxdığım 2 mesaj var. 1. Asaf Benjamin. Xanım ST Perez bənamiyə salamlar. Mən hər gün radio toxuşosuna qulaq asıram. Edit səyahətləri zamanı yığıldı və insult keçirdi və yerinə insult keçdi bağmayaraq ki, qeyd edildiyi 2019119 1920-ci illər arasında heç bir demokratik prosesdə seçilməmişdir. Axı, bu müddət ərzində o, bütün niyyət və məqsədlər üçün prezident idi. Amerika tarixində indiyə qədər yeganə qadın prezident idi. Hörmətlə, Asaf Binyamini. 2 Asaf Benjamin. Vikipediya da müvafiq girişi əlavə edirəm. hedotwikipedia.org Kiril işivrit dilindədir. Mənim ilk dilim, amma əminəm ki, onu demək olar ki, istənilən dildə tapmaq olar. Aşağıda bipolyar əhval pozğunluğu olanları maraqlandıran, depressiya, narahatlıq və mani depressiyaya göndərdiyim məktub var. Asaf Benjamin Asaf 197254 Yahoo Coil. Üçün Bipolarit Maniadepression Coil. Bazar ertəsi, 12 sentyabr, saat 16:18. Kimya bipolyar əhval pozğunluğu olanları maraqlandıran şey: depressiya, narahatlıq və manik depressiya. Mövzu: narkotiklərin monitoringi problemi. Hörmətli xanımlar, cənablar. Mən Asaf Binyaminin 49 yaşından gücdəki Feodk Assosiasiyasının psixik qüsurlu şəxslər üçün sığınacaqlı mənzildə yaşayıram. Səhiyyə Nazirliyi adından reabilitasiya səbəti fəaliyyət göstərən cəmiyyətdə əqli qüsurlu insanlar üçün mənzil çərçivəsində Mən psixiatrik dərmanlar qəbul edirəm və son illərdə psixoloji sağlamlıq mərkəzlərindəki psixiatrların psixiatrik dərmanlara nəzarəti dayandırdığı dözülməz bir reallıq ortaya çıxdı. Bilirəm ki, bu bir qədər absurd səslənəcək, amma təəssüf ki, bu, dəfələrlə qarşılaşdığım reallıqdır. Amma mən çox aşağı gəlirlə, Milli Sığorta İnstitutunun əllilik müavinəti ilə yaşadığım üçün özəl olaraq həkimlərə getmək mənim üçün mümkün deyil ansaq bu gün başqa alternativ yoxdur. Çünki hətta psixoloji sağlamlıq stansiyalarındakı psixiatrlar da mənim üçün bir ünvan deyil, 2 səbəbə görə. Bir müalicəyə problemli yanaşma. Siz stansiyaya gələndə psixizədələnmişləri avtomatik olaraq həm də əqli qüsurlu insanlar kimi yanaşırlar. Bu həkimlərin tamamilə dinləməməsinə gətirib çıxarır. Mən stansiyaya gəldiyim andan həkimlər məni səthi və ya minimal bir tanışlıq belə tanımadan hansı problemlərdən əziyyət çəkdiyimi dəqiq biləcəkləri əsas şərtindən başlayırdılar. Bu təsalatla mənə tətbiq edilən yanlış müalicə üsulları ilə nəticələndi və mənim onunla birlikdə gələn təhqiredici münasibətlə əməkdaşlıq edə bilməməyimlə nəticələndi. Və daha çox, hətta klinikanın işçiləri və ya həkimlər məni tanıdığı hallarda belə müalicə hələ də dəyişmədi. Bu hər hansı bir müalicə və ya kömək imkanının qarşısını aldı və güyən mən eynin izləməni tərk edərdim, güyən kömək və ya müalicə ad adı altında özlərinə daha çox zərər verməmək və lazımsız ruhi istırablardan qorunmaq üçün. Bilirəm ki, bu ümumiləşdirmədir, amma nə edə bilərsən, bu reallıqdır. Mən eyni gizləməni tərk edərdim, güya kömək və ya müalicə ad altında özlərinə daha çox zərər verməmək və lazımsız ruhi istıradlardan qorunmaq üçün. Bilirəm ki, bu ümumiləşdirmədir, amma nə edə bilərsən, bu reallıqdır. 2. fiziki sağlamlıq vəziyyəti. 1998-ci ilin əvvəlində Mənd Alvin İsrail təşkilatının layihəsi çərçivəsində Qihaya yaxın işlədiyim Yeruşalimdəki Qlarom otelində iş qəzası keçirdim və o vaqtdan bəri mən Milli Sığorta İnstitutunun heç birini tanımadığı bir sıra fiziki problemlər inkişaf ettirdi. Həmçinin hazırda bu zərəri tanıyan başqa qurum və ya dövlət idarəsi yoxdur. Həmin qəzadan sonra vəziyyətim yavaş-yavaş, lakin davamlı və artıcıl olaraq pisləşdi və bu gün mən elə bir vəziyyətə gəldim ki, hətta psixi sağlamlıq stansiyalarına fiziki gəliş də mənim üçün çətin və getdikcə daha problemli bir məsələdir. Üzvü olduğum ümumi tibbi sığorta fondu, həmçinin Səhiyyə Nazirliyi bu vəziyyətin həllə olmadığını və evdə işləyən psixiatr xidmətinin olmadığını iddia etdi. Son aylarda biraz fərqli şəkildə həll tapmağa çalışdım, farmakoloqa müraciət etməklə amma məlum oldu ki, baş çəkdiyim farmakoloq yalnız qismən kömək edə bilərdi və o psixiatr olmadığı üçün qəbul etdiyim psixiatrik dərmanları çeşidləməkdə mənə kömək etməyə imkanna malik deyil. Üstəlik mənə aydın oldu ki, bu sahə ilə məşğul olan həkimlərin sayı az olduğuna görə məqsəd üçün güdsün bütün metropolunda və onun ətrafında bu sahədə cəmi 2 həkim var. Onun klinikasında həkimli Dövlət təbabətində və özəl olaraq əldə edilə bilən başqa bir həkimə baş çəkdim. Hər ziyarət bir neçə yüz şəkilə başa gələndə mənim onlara ödəmək üçün hər cür imkanım yoxdur və onun da evdə bunu etdiyini bilmirəm. Və açıq səbəblərə görə mən mən bu həkimlərin adlarını və ya işlədikləri tib müəssisələrin adlarını burada yazmıram. Ona görə də farmakoloji monitoring bugünkü reallıqda mümkün deyil. Bildiyiniz kimi farmakologiyada psixiatrik farmakologiya deyilən bir alt sahə də var. Xülasə etmək üçün bu hallar mənim vəziyyətimdə evdə işləyən bir psixiatrın xidmətinə ehtiyacı olan bir insanı tamamilə çıxılmaz vəziyyətə gətirir və qəbul etdiyim dərmanlara nəzarət etmək üçün təcili ehtiyac olmasını baxmayaraq, hazırda mənə heç bir təklif verilmir. Ağla batan həll. Qeyd etməliyəm ki, cəmiyyətin psixoloji sağlamlıq xidmətində həqiqətən də psixiatr var, lakin onlar inadla onun mənim evimdə qalmasına icazə vermirlər. Problemi heç olmasa müvəqqəti həll edə biləcək bir şey bu imtina elə belə və heç bir səbəb olmadan verildi. Həm də mənim vəziyyətimə və dərmanlara nəzarət etməməyin həyatımı təhlikəyə yarada biləcəyinə tam biganəlik nümayiş etdirdi. Hər halda mən bir həll axtarıram. Bu vəziyyətdə hələ də tapıla bilən bir həll üçün bir fikrim varmı? Hörmətlə Asəf Binyamin 115 Kostadika küçəsi Giriş al mənzil 4 Kiryat Menachem Yerusalem. İsrail Post Kodu 9662592. Telefon numaralarım evde 972 26427757 Mobil 972 58 6784040. Post Bir şahsiyet numaram 029547403. 2 mənim e-poçt ünvanlarım: 029547403@allah.co.il və asf783@gmail.com və asaf197254@yahoo.co.il və asbenyamin@yandex.com və asaf002@mail.2world.com və asaf@protonmail.com və benyamin@yandex.com ve Asaf Benyamin'i 163.com 3. Mənim olduğum terapeutik şərait Reut Asosiasiyası Hostel Avivit Ha Avivit Küç 6. Kiryat Menachem Yerusalem İsrail POÇT Kodu 9650816 Yatakhana ofislerindeki telefon nömrələri 972 2 6 ve 972 2 6 4 2 8 3 5 1 Hostelin etmail ünvanı Avivit 6 Barak Net Hill Menzilimdə xadimə işləyən yataqxananın sosyal işçisi hanım. Sara 972 55 6 6 9 3 3 7 0 Hostel komandasından psikiyatr Dr. Katya Levin. 4. Nezarette olduğum aile hekimi. Dr. Brandon Stewart. Qualit Health Services Gəzinti Klinikası. Küçə: Daniel Yanovskiy 6. Yeruşalim. İsrail poçt kodu: 9338601. Klinikanın ofislərindəki telefon nömrəsi: 972-267-8558. Klinika ofislərindəki faks nömrəsi: 972-267-8551. Əhşarda e müxtəlif yerlərə göndərdiyim məktubun başlanğıcı var. Kimə? Məvsəl jurnalist məsləhəti. Hörmətli xanımlar, cənablar. 2007-ci ildə İsraildə əllərin mübarizəsinə qoşulmuşam. 10 il 2018-ci ildən isə qoşulduğum Natəqvəft hərəkətinin tərkibində iştirak edirəm. NateqBev hərəkətində biz şəffaf əlillər, mənim kimi əlillikdən əziyyət çəkən və kənardan görünməyən ciddi sağlamlıq problemlərindən əziyyət çəkən insanların hüquqlarını təbliğ etməyə çalışırıq ki, bu da digər əlillərə də münasibətdə ayrı-seçkiliyə səbəb olur. Qeyd edim ki, mübarizənin irəliləməsindəki uğurlar son dərəcə məhdud idi və hətta bu gündən bu sözləri 16 iyun 2022-ci il cümə axşamı günü yazıram. İsrail dövlətinin müxtəlif hakimiyyət orqanları bizimlə əməkdaşlıq etmir və bundan başqa heç nə etmirlər. Bizi birindən digərinə irəli və geri yönəlddin. İsrail mediasına edilən çoxsaylı müraciətlər və orada dərc olunan məqalələr bəzilərində bu məktubun müəllifi də iştirak edib. Kömək etmədikdən sonra başqa bir hərəkət yolunamağı düşündüm. İsrail dövlətindən kənar xarici mediaya müraciət. Dünyanın müxtəlif yerlərindən mövzüyə maraq göstərəcək jurnalistləri tapmaq cəhdi. Buna görə də sizdən soruşmaq istərdim. Bunun necə həyata keçirilə biləcəyi ilə bağlı hər hansı bir fikriniz varmı? Hörmətlə Asaf Benjamin. 10 iyul 2018-ci ildə qoşulduğum ictimai hərəkət haqqında mətbuatda yer alan bəzi izahatlı sözlər aşağıdakılardır. Adi bir vətəndaş olan Tatyana Kadoçkin şəffaf əlillər adlandırdığı şəxslərə kömək etmək üçün Nadkvert hərəkətini yaratmaq qərarına gəlib. İndiədək onun hərəkətinə ölkənin hər yerindən 500-də yaxın insan qoşulub. Kanal 7-də İnin Yomana verdiyi müsahibədə o, layihədən və sadəcə şəffaf olduğu üçün müvafiq qurumlardan lazımi və kifayət qədər yardım ala bilməyən əlillərdən danışır. Onun sözlərinə görə əlil əhalini iki qrupa bölmək olar: əlil arabası olan əlillər və əlil arabası olmayan əlillər. O, ikinci qrupu şəffaf əlillər kimi müəyyənləşdirir. Çünki onun sözlərinə görə 75-100% əlilliyi olan əlillər kimi müəyyən olunsa da, əlil arabası olan əlillərlə eyni xidməti görmürlər. O, izah edir ki, bu insanlar tək başına dolana bilmirlər və əlil arabası olan əlillərin hüququ olan əlavə xidmətlərin köməyinə ehtiyac duyurlar. Məsələn, şaffaf əlillər milli sığortadan cüzə əlillik müavinəti alır. Onlar xüsusi xidmət müavinəti, yoldaşlıq müavinəti, hərəkət müavinəti kimi müəyyən əlavələr almırlar və həmçinin mənzil təsərrüfatı nazirliyindən daha aşağı müavinət alırlar. Kadotskinin apardığı araşdırmaya görə, 2016-cı ilin İsrailində çörək acının olmadığını iddia etmək cəhdinə baxmayaraq, bu şaffaf əlillər çörəyə hadd etdilər. Onun apardığı araşdırmada da göstərilir ki, onlar arasında intihar halları yüksəkdir. Təsis etdiyi hərəkətdə şəffaf şəkildə əlillərin ictimai mənzil növbəsinə yazılması üçün çalışır. Bunun səbəbi onun sözlərinə görə uyğun olmaları lazım olsa da, adətən bu siyahılara daxil olmurlar. O, Knessetin üzvləri ilə kifayət qədər görüşlər keçirir, hətta Knessetin müvafiq komitələrinin iclaslarında və müzakirələrində iştirak edir, lakin onun sözlərinə görə kömək edə bilənlər qulaq asmır. Dinləyənlər isə müxalifətdədirlər və buna görə də bunu edə bilmirlər. Kömək İndi o getdikcə daha çox şəffaf əllərləri ona qoşulmağa, onunla əlaqə saxlamağa çağırır ki, onlara kömək etsin. Onun fikrincə, vəziyyət bugünkü kimi davam edərsə, hüquqlarını və yaşayış üçün əsas şərtləri tələb edəcək əllərin nümayişindən qaçmaq mümkün olmayacaq. Qiyahudi bayramları və müxtəlif İsrail bayramları istisna olmaqla, bazardan cümə axşamına qədər İsrail vaxtı ilə saat 11:00-dan 20:00-dək nitqab Hərəkətin direktoru xanım Tatyana Kadochkinlə əlaqə saxlaya bilərsiniz. Əlaqə üçün istifadə edə biləcəyiniz telefon nömrələri. Onun 972 52 3708001 və 972 35346644. Aşağıda müxtəlif yerlərə göndərdiyim məktubun başlanğıcı var. Kimə? Moves of scriptlər üçün ideyalar. Hörmətli xanımlar, cənablar. Mən burada yazılmış 9 uydurma hekayəni yazdım və bu cür hekayələrin təqdim oluna biləcəyi film və ya televiziya sənayəsi üçün ideyalar təklif edən istifadəçilər arasında bir növ rəqabət keçirən saytlara axtarıram. Belə saytları bilirsinizmi? Hörmətlə Asəf Bencamin. Hekayə nömrəsi 1 Ölümcül temperaturlar. 2070-ci ildir. İsrail dövlətində və bütün dünyada iqlim böhranı güclənir. Buna baxmayaraq, bəşəriyyət texnoloji vasitələrlə su qıtlığı kimi problemləri aradan qaldırmağa və hətta bu şəraitdə kənd təsərrüfatını saxlamaq üçün bir yol tapmağa nail olmuşdur. Bütün il boyu İsrail dövlətindən bütün ölkə ərazisində temperatur gündüzlər 90 dərəcəyə, gecələr isə təxminən 70 dərəcəyə qədər yüksəlir. Belə bir reallıqda insanlar xüsusi qoruyucu vasitələr olmadan mövcud ola bilməzlər. Onsuz insan əslində ölümə məhkum edilir. Ansak bu mürəkkəb və bahalı elmi avadanlıqdır və İsrail dövlətində hansı qrupların bu avadanlıqlara girişinə icazə verilməli və ya icazə verilməməsi sualı ilə məşğul olan ictimai müzakirə inkişaf edir. Cinayət törədən və cəmiyyətə zərər verən insanlar istifadə etmək hüququ var mı? Həmçinin bahalı və həyat qurtaran avadanlığı dövlət maliyyələştirməlidirmi, yoxsa qanunla onun kimin alacağını və kimin almayacağını müəyyən etməlidir? Və bu məqsəd üçün alternativ avadanlıq yoxdur. Əm adamlarının onu inkişaf ettirmək üçün sonsuz cəhdlərinə baxmayaraq. Bəs hüquq sisteminin başqa bir şəxsin qoruyucu vasitələrə təsadüfən və ya qəsdən daxil olmasına mane olanlara münasibəti necədir? Və əgər İsrail dövləti bu məsələdə avadanlığın çatışmadığı və yanasaz olduğu üçüncə dünya ölkələrinə yardım edərsə, bu kütləvi ölümlərə səbəb olur. Və ya yüksək qiymətə görə İsrail dövləti bu müdafiəni ilk növbədə öz vətəndaşlarına təqdim etməyə borcludur. Siyasi və ya ideoloji mənsubiyyətindən aslı olmayaraq. Və media, necə radio, televiziya. Eyni qoruyucu vasitələrlə bağlı başqa dilemmalar da var. Onu istehsal edən bəzi fabriklərdə kosher olmayan heyvanlardan istehsal olunan yağdan istifadə edirlər ki, bu da istehsal prosesinin vacib hissəsidir. Sonsuz son məhsul əldə etmək mümkün deyil. Baş ravinlər halahik səbəblərə görə bu avadanlığın istifadəsinə icazə vermirlər. Və buna görə də dini və ultra pravoslav ictimaiyyət yalnız kosher heyvanlarından istehsal olunan yağdan istifadə edərək eyni qoruyucu vasitələrin istehsalının bir yolunu tapdılar. Bu bütün istehsal prosesinə əhəmiyyətli dərəcədə bahalaşdırır. Bu vəziyyətdə artıq istehsal xərclərini maliyyələndirməyə hazır olmadıqlarını iddia edən dünyəvi ictimaiyyətlə İsrail dövlətinin yəhudi xalqının dövləti olduğuna iddia edən ultra ortodoks ictimaiyyət arasında gərginlik yaranır. Dövlətin yəhudi xarakterini qorumaq üçün bütün ictimaiyyət bu artıq xərclərdə iştirak etməlidir. Həmin xüsusi müəssisələrin maliyyələşdirilməsi zərurəti də müxtəlif seçki sistemlərində müxtəlif partiyalar arasında kəskin, çox etiraslı və bitib-tükənməyən mübahisələr fonunda yaranır. Təbii ki, dünya müsəlmanları arasında da həm də geosiyasi nəticələr var. Avropadakı müsəlmanların bu arada gedədə çoxluğa çevrilmiş əhəmiyyətli bir hissəsi öz fabriklərini bütün əlavə xərclərlə təmin edir. Kristianə halı tət etməkdən boyun qaçırır və nəticədə biz faktiki dini müharibələrə çevrilən fasiləsiz münaqişələrin şahidi oluruq. Qitədə vəziyyət tam xaosa çatır və güclərin müdaxiləsi hər bir güc digər tərəfə döyüşə kömək etmək üçün müdaxilə etdikdə maraqların toqquşması səbəbindən vəziyyəti daha da gərginləşdirir. İsrail dövləti baş verənlərə qarışmır, lakin İsrail dövlətinin təhlükəsizlik xidmətləri hər hansı bir baxımdan mülki səviyyədə fəaliyyətini dayandırmış Avropa Birliyində döyüşlərin getdiyi bəzi ərazilərin nisbi yaxınlığına görə bundan çox narahatdırlar və çoxlu qurbanların düşdüyü sonsuz döyüş arenası. İsraildə Yahudə halini döyüş bölgələrindən xilas etmək və onların İsrailə köçməsinə kömək etmək üçün çoxlu səylər göstərilir. Lakin İsrail dövlətinin özünün qoruyucu vasitələrin istehsalı üçün ödəməli olduğu böyük resurslara görə, hələ də bu fəaliyyətlərlə məşğul olan təhlükəsizlik xidmətləri üçün çox kiçik büdcə. Müdafiə sənayesi işçiləri böyük nümayişlərə çıxır, illərdir davam edən böyük bir ictimai etiraz aksiyası təşkil edir və xilas etmə əməliyyatları üçün kifayət qədər büdcə olmadığı üçün İsrail dövlətinə inanmırlar. Bu etirazlar uğurla alınmır və etirazçıların fiklincə müxtəlif İsrail hökumətləri onlara qarşı tam biganəlik nümayiş etdirirlər. Təəssüflənirlər və xilas etmə əməliyyatlarının maliyyələşdirilmədiyi bu dözülməz vəziyyəti nəzərə alaraq İsrail təhlükəsizlik xidmətləri qanlı Avropada döyüş bölgələrində yaxalanmış yəhudiləri xilas etmək üçün daim yenilikçi və yaradıcı yollar tapmağa çalışır, xüsusilə assosiasiyalar vasitəsilə vəsait toplamaq. Hamçınin texnologiya sahəsində bilikli gənclərə müraciət bu xilasetmə əməliyyatları üçün innovativ və yaradıcı ideyalar üçün. Bu etirazlar uğurla alınmır və etirazçıların fikrincə müxtəlif İsrail hökumətləri onlara qarşı tam biganəlik nümayiş etdirirlər. Təəssüflənirlər və xilasetmə əməliyyatlarının maliyyələndirilmədiyi bu dözülməz vəziyyəti nəzərə alaraq İsrail Təhlükəsizlik Xidmətləri qanlı Avropada döyüş bölgələrində yaxalanmış yəhudiləri xilas etmək üçün daim yenilikçi və yaradıcı yollar tapmağa çalışır, xüsusilə assosiasiyalar vasitəsilə vəsait toplamaq. Həmçinin texnologiya sahəsində bilikli gənclərə müraciət bu xilas etmə əməliyyatları üçün innovativ və yaradıcı ideyalar üçün. Bu etirazlar uğurla alınmır və etirazçıların fikrincə müxtəlif İsrail hökumətləri onlara qarşı tam biganəlik nümayiş etdirirlər. Təəssüflənirlər və xilas etmə əməliyyatlarının maliyyələndirilmədiyi bu dözülməz vəziyyətə nəzər alaraq İsrail Təhlükəsizlik Xidmətləri qanlı Avropada döyüş bölgələrində yaxalanmış yəhudiləri xilas etmək üçün daim yenilikçi və yaradıcı yollar tapmağa çalışır, xüsusi assosiasiyalar vasitəsilə vəsait toplamaq. Həmçinin texnologiya sahəsində bilikli gənclərə müraciət bu xilas etmə əməliyyatları üçün innovativ və yaradıcı ideyalar üçün. Hekayənin nömrəsi 2: Həşərat ferması. Bütün dünyada hərbi sənayədə yeni silah növü hazırlanır. Kompüterlər tərəfindən uzaqdan idarə olunan uçan elektron həşəratlar. Bu kiçik həşəratda quraşdırılmış çiplər müəyyən bir hədəfə, yəni düşmən ordusunun əskirlərinin oturmaq və onlara bir neçə saniyə ərzində onların ölümünə səbəb olacaq ölümcül zəhər vurmaq üçün proqramlaşdırılmışdır. Bundan dərhal sonra elektron həşərat idarə olunan bir partlayışla əslində özünü məhv edən bir özünü məhv edən mexanizm fəaliyyət göstərir. Müxtəlif ölkələr bu silahı gizli şəkildə inkişaf ettirirlər. Həşəratın işləmə sürəti onu aşkar etməyi çox çətinləşdirəndə, bütün hərəkətləri, qurbanın üzərində məskunlaşma, zəhərin avtomatik vurulması. Eləcə də idarə olunan partlayış yalnız davam edir. Saniyənin onda bir neçəsi. Amma bəzi dünya ölkələrinin məxfi xidmətlərinin bəziləri düşmən ölkələrdə bu sistemlərin mövcudluğunu aşkar etməyə müvəffəq olur. Bu da mütləq məxfilik şəraitində saxlanılır. İsrail dövlətinin təhlükəsizlik xidmətləri bu dəbədə qoşulmağa qərar verirlər, lakin onlar İsrailə xas olan, başqa heç bir ölkədə olmayan bir şey edirlər. Bütün dünyada bu elektron həşəratların istehsal olunduğu qurğular çox kiçikdir və onların ən böyüyü hər bir obyektə bir neçə kubmetrə çatır. Və misal üçün adi bir evin qonaq otağında ən azı bir neçə yüz belə obyekt Ansar İsrail dövlətində fərqli və daha eyrənc bir reallıq baş verir. Böyük ərazilərdə nəhəng obyektlər tikilir. Bu, əlbəttə ki, məxfiliyinə görə onlarla həqiqətən nə edildiyini heç kim bilmir. İsrail vətəndaşları köməksiz qalırlar. Bütün bu istehsal obyektlərinə ayrılan geniş ərazilərə görən əlbəttə ki, lazım deyil. Bu elektron həşəratları sıfır və sonsuz kiçik ərazilərdə istehsal etmək əlbəttə mümkündür. Xəstəxanalar, uşaq bağçaları, məktəblər kimi vacib mülkiyyətlər üçün yer qalmır və əslində bütün İsrail iqtisadiyyatı bu sirin xeyrinə quldur. Obyektlər bu geniş ictimai etirazlara səbəb olur, lakin onlar polisin şiddətli zırahkılığı ilə ağır əllə yatırılır. Bu reallıqda ictimai etirazlar da böyüyür və getdikcə çətinləşir və zorakılığa çevrilir və daha çox təhlükəsizlik qüvvələri tərəfindən canlı atəşə məruz qalır. Nəticədə İsrail dövləti regionun bütün digər ölkələrini də onun içinə sürükləyən əsl vətəndaş müharibəsinə tutulur. Bu geniş miqyasda dağıntılara, dağıntılara və məhfə gətirib çıxarır. Obyektlərin istismarından əldə olunan bütün maliyyə gəlirlərinin özlərinə getdiyidir. Bəziləri hətta bir növ məxfi şirkətə çevrilmiş və onlarda baş verən hədsiz fəallığın yaxşı fərqində olan iri daşınmaz əmlak şirkətlərinin sahibləri öz fəaliyyətlərini davam etdirirlər. Vətəndaş müharibəsinin bu mərhələsində də hökumətlə əməkdaşlıq edir və həmişə öz nəhəng maliyyə gəlirlərinə, əmlaklarından, həmçinin bu müharibədə həlak olan minlərlə insanın həyatından üstün tuturlar. Hekayə nömrəsi 3. Şimali Koreya agentləri Bildiyiniz kimi, Şimali Koreya ordusunda qalmaqallı fəaliyyəti olan hərbi birlik var təklik söv. Şimali Koreyanın hökmdarı dünya ölkələrində fəaliyyət göstərəcək və müxtəlif ölkələrdən gənc qadınları qaçaqmalçılıq yolu ilə keçirib Şimali Koreyaya aldatıcı yollarla gətirməyə çalışan Şimali Koreya agentlərinin bəd xəf fəaliyyətinə qərar verir. Bu agentlərin əksəriyyəti mürəkkəb üsullarla işləyir və yaxalanmır, lakin bu agentlər və onların fəaliyyət üsulları haqqında dünya mətbuatında xəbərlər dərc olunmağa başlayır. Avvelcə müxtəlif ölkələrin ictimaiyyəti dərs olunan dəhşət hekayələrinə inanmır və bu mövzuda məqalələr dərc edən hər hansı bir media orqanı avtomatik olaraq əlavə reyting qazanmaq cəhdi ilə bunu etməkdən şübhələnir, başqa heç nə. Lakin halların sayının artması ilə və Şimali Koreya agentlərinin dünyanın müxtəlif yerlərində tutularaq uzun müddətə azadlıqdan məhrum edilməsi və bəzi hallarda hətta idam edilməsi və bu dərs olunmağa davam edən dəhşətli hekayələrlə eyni zamanda Demə, hökumətləri məcbur edilir. Həmçinin müxtəlif ölkələrdə qadın təşkilatlarının geniş etirazlarından sonra problemin varlığını etiraf etmək və bununla mübarizəyə başlamaq lazımdır. Eyni zamanda agentlər bütün hallarda tutulmur və dünyanın bir çox bölgələrində adam oğurluğunun qarşısını ala bilmirlər. Bütün dünyada ictimai atmosfer çətin və buludludur. Şimali Koreyaya qarşı sərt və kifayət qədər aqressiv iqtisadi sanksiyalar tətbiq edilir, lakin heç bir ölkənin malik olmadığı növsilaha səbəbindən Bir neçə ildən sonra iki şimali Koreya agenti İsrailə gəlir və fəaliyyətlərinin müəyyən mərhələsində Shinbet tərəfindən tutulur və dərhal bir çox başqa ölkələrdə olduğu kimi onların edam edilməsini tələb edən geniş ictimai etiraz aksiyası baş verir. Bununla belə bu baş vermir və iki agent həqiqətən də məhkəmə olunur və insan alveri ilə bağlı ağır cinayətlərdə təqsirli bilinir və ömürlük həbs cəzası alırlar, lakin İsrail dövlətinin ali məhkəməsi onlara ölüm hökmü verməkdən imtina edir. Bununla da İsrail Şimali Koreyanın təhdidlərindən çəkinmir. Çünki İsrail 2 məhqumu dərhal azad etməsə, bütün dünyanı məhfedəcək növbə müharibəsi başlayacaq. Bununla da İsrail dövləti beynəlxalq ictimai rəydə öz mövqeyində xeyli yaxşılaşma əldə edir. Eyni zamanda fenomenin mövcudluğunun davam etməsi və dünyanın onu kökündən qopardmasının qeyri-mümkün olması böyük narahatlığa və dözülməz bir reallığa gətirib çıxarır ki, bütün dünyada qadın hər an qaçırılacaqlarından qorxur. Bütün dünya da kəşfiyyat təşkilatları adam oğurluğu fenomeninin kökünü kəsmək üçün yaradıcı yollar tapmağı bacaran hər kəsə yüksək maliyyə mükafatlarının təqdim olunduğu bir növ beynəlxalq tenderdə iştirak edir. Dünyanın hər yerindən kəşfiyyat işçilərinin iştirak etdiyi bir növ müsabiqə inkişaf edir və hər il mükafatların verildiyi gizli mərasim keçirilir. Qaliblər çox yüksək təsnifatla məxfilik formalarına imzalayırlar və bu bütün dünyada inkişaf edən agentlər müharibəsinin ortasında. Hekayə nömrəsi 4 Xərçəng dalğaları. Dünyanın müxtəlif ölkələrindən olan kiçik bir qrup alim xərçəngin bütün növlərini müalicə edən innovativ müalicə üsulu hazırlayır. Müalicə birinci mərhələdə xəstənin bədənində qan axınının kiçik səssizinin insan qulağı ilə ayırt edilə bilməyən müəyyən edilməsi, hətta minlərlə kilometr məsafədən də mümkün olan identifikasiya üzərində aparılır. Bel avtomobillərin səski, radio və ya televiziya yayımının səskiin insanlar arasında normal söhbət səsi kimi bir çox başqa mənbələrdən gələn səs dalğalarına məhəl qoymadan bu səs iddialarını necə müəyyən edəcəyini bilən cihazlarla. Cihaz səs çapını tanıdıqdan sonra xəstənin qanının o özünə məxsus xüsusiyyətlərinə görə xəstənin hansı xərçəng növündən əziyyət çəkdiyini bilər və bir neçə saniyə ərzindədir. Ancaq bu varlığından ümumiyyətlə xəbəri olmayan, geniş ictimaiyyət üçün əlçatan olmayan gizli bir texnologiyadır. Bu texnologiya milyarderlər və ən böyük kapitalistlər, ABŞ prezidenti və ya Rusiya prezidenti kimi çox məhdud sayda dünya liderləri üçün əlçətandır. İsrailli Mossad agenti Xalçənq xəstəliyindən ölümcül xəstədir və həkimlər ona ömrünün cəmi 6 ay qaldığını bildirdikdə, o unikal bacarıqlarını aktivləşdirir və unikal müalicə metodunun varlığını kəşf etməyə müvəffəq olur və kişi bunu öz həkimi ilə bölüşür. Əvvəllər ona inanmayan, ona nifrətlə yanaşan və ruhunda xəstəlik diaqnozu qoyan və reallıqla əlaqəni itirən həkimlər. Amma kişi ətraf mühitə zərərli deyil və təhlükəli deyil. Ona görə də onu zorla psixiatrik xəstəxanaya yerləşdirmirlər. Onun uzun ömürlünün çox olduğunu nəzərə alaraq ona öz ixtiyarına buraxmağa qərar verirlər. Gizli rəftarları aşan masad adamı da kəşfiyyatdakı dostları tərəfindən açıq-aşkar nifrətlə qarşılanır və ona sadəcə olaraq boş-boş danışmağı dayandır deyirlər kişi qərar verir həyatını xilas etmək innovativ müalicəni tərtib edənlərlə birbaşa əlaqə saxlamağa cəhd göstərərək ciddi cinayət törətməklə onlara rüşvət verərək onlara lazım olan tibbi yardımı ala bilməsinə nail olur. Vəziyyəti sürətlə yaxşılaşır. Ətrafdakı bütün insanlar tərəfindən tamamilə təəccüblə qarşılanan bir şey və bu baş vermiş ciddi rüşvət əməlinin üzə çıxması ilə eyni vaxtda baş verir. İsrail polisiyası işə araşdırmaya başlayanda sistemdə daha çox insan bunun sadəcə bir təsadüf ola bilməyəcəyini və ikisi arasında əlaqənin olması lazım olduğunu iddia etməyə başlayır. Xərçəng xəstəliyinə tutulmuş və innovativ müalicədən sağalmış masaddan olan adam bir çox araşdırmalara aparıldı və onun səhhətinin əhəmiyyətli dərəcədə yaxşılaşması səbəb oldu. Onu getdikcə daha intensiv araşdırmaq qərarına gəldilər və o, bu və ya digər məqamda istintaqda parçalandı. Müstəntiklər aldığı müalicəni əldə etmək üçün istifadə etdiyi üsullara yönəldildi. Müstəntiklər hazırki mərhələdə həmindirlər ki, bu şəraitdə araşdırmaları davam etdirmək və subyekti dərhal azad etmək üçün heç bir əsas yoxdur. Eyni zamanda ideoloji səbəblərdən innovativ müalicə üsulunu üzə çıxarıb mətbuata sızdırmağa qərar verirlər. Xəlvçəng xəstəliyinə tutulmuş və İnnovativ müalicədən sağalmış masad adamı bir çox araşdırmalar aparıldı və onun səhhətinin əhəmiyyətli dərəcədə yaxşılaşması onu getdikcə daha intensiv araşdırmaq qərarına gəldi və bu və ya digər məqamda o xəstələndi. İstintaq müstəntiqləri aldığı müalicəni əldə etmək üçün istifadə etdiyi üsullara aparır. Müstəntiqlər hazırki mərhələdə həmindirlər ki, bu şəraitdə araşdırmaları davam etdirmək və subyekti dərhal azad etmək üçün heç bir əsas yoxdur. Eyni zamanda ideoloji səbəblərdən innovativ müalicə üsulunu özə çıxarıb mətbuata sızdırmağa qərar verirlər. Xərçəng xəstəliyinə tutulmuş və innovativ müalicədən sağalmış məsadəd adamı bir çox araşdırmalara aparıldı və onun səhhətinin əhəmiyyətli dərəcədə yaxşılaşması onu getdikcə daha intensiv araşdırmaq qərarına gəldi və bu və ya digər məqamda o xəstələndi. İstintaqa apararaq müstəntiqləri aldığı müalicəni əldə etmək üçün istifadə etdiyi üsullara yönləndirir. Müstəntiqlər hazırkı mərhələdə həmin dillər ki, bu şəraitdə araşdırmaları davam etdirmək və subyekti dərhal azad etmək üçün heç bir əsas yoxdur. Eyni zamanda ideoloji səbəblərdən innovativ müalicə üsulunu üzə çıxarıb mətbuata sızdırmağa qərar verirlər. Əvvəlcə heç kim hekayəyə inanmır, lakin innovativ müalicə texnologiyasının mövcudluğunun getdikcə daha çox sübutlarının təqdim edilməsi ilə onun ictimai yimici bir neçə il ərzində dəyişir və legitimlik qazanır. Bununla belə geniş ictimai ləqitimliyə baxmayaraq keçmiş məssad adamı eləcə də onun müstəntiqləri ağırlaşdırıcı şəraitdə dələduzluq yolu ilə bir şey əldə etmək vəzifə sahiblərinin məxfilik vəzifəsini pozmaq vəsəsilə kimi bir sıra ittihamlarla həbs edilir və məhkəmə olunurlar. İctimaiyyət təqsirləndirilən şəxslərin azadlığa buraxılmasını tələb edir və onlara dəstək üçün çoxlu nümayişlər keçirilir. Antsakhetsb şəkə şey kömək etmir və İsrail dövlətinin ali məhkəməsi təqsirləndirilən şəxsləri uzun müddətə həbs cəzasına göndərir. Eyni zamanda bir çox yüngülləştirici hallara. O cümlədən insanların həyatını xilas etmək üçün xüsusi müalicə texnologiyasının aşkarlanması zərvətinə tamamilə məhəl qoymur. Sonda nəticə acınacaqdır. Unikal müalicə texnologiyası artıq sir deyil, lakin astronomik qiymətinə görə çox az adam üçün əlçatandır. 80 milyon dollar. Həm də onu sızdıran eyni adamlar, keçmiş Mossad agenti və onun sorğu-sual edənləri ömürlərinin sonuna dək həbsxanada qalırlar. Və məhkəmə burada quru qanunlara riayət etməkdə israr edir və müttəhimlərin törətdikləri cinayətlərə görə həbsdə qalmalarına israr edir. Və təbii ki, bir insanın həyatını xilas etmək üçün bu qədər əhəmiyyətli olan yüngülləştirici halların İsrail dövlətindəki hakimlərin gözündə heç bir dəyəri yoxdur. Hekayə nömrəsi 5. Professorun ölümü. Bir qrup İsrail və Amerikalı beyin tədqiqatçıları əməkdaşlıqdadır. Mühazirələr, birgə elmi konfranslar və hətta İsrail və ABŞ xəstəxanalarında nevroloji xəstəlikləri olan xəstələri müalicə etdikləri şöbələrdə işləyirlər. Parkinson, Alzheimer, dağılıq skleroz və İsrailli tədqiqatçılar öz tədqiqatlarında misli görünməmiş elmi nailiyyətlər əldə edirlər. Bu Amerikalı həmkarlarından birində güclü qısqançlıq hissləri oyadır və İsrailli həkim bu barədə ümumiyyətlə bilmir və Amerikalı həkimin Bu qəzanclı ritesbi zamanda İsrail həkiminə qarşı əsl nifyətə çevrilir. Həmkarım reallıqda bundan əsər-ləmət qalmayanda hər zamanki kimi hadisələrin davam etdiyi bu mərhələdə sonuncunun so haqqında məlumatı yoxdur. Amerikalı professor sarsıdıcı şəkildə İsrailli həmkərəndən qisas almaq qərarına gəlir. O, güya İsrail həkiminin xəstələrindən birinə ciddi nevroloji xəstəlikdən əziyyət çəkən kişiyə qohumu ol Məngəncə baş çəkmək üçün İsrailə gəlir. İsrail-dəki xəstəxanaya işçiləri sözdə humanitar çestdən təsirlənir və heç kim Amerikalı həkimin təfərrüatları ilə planlaşdırdığı hərəkəti təsəvvür etmir. Böyük həkimin böyük etimadını nəzərə alaraq ona İsrail həkiminin xəstəsi ilə bir otaqda tək qalmağa icazə verilir. A medical doctor takes advantage of the great trust shown to him and makes a small mistake that the hospital's safety measures could not detect. And with this mistake, the Israeli doctor cuts the tube that the patient was breathing oxygen through. This causes him to stop breathing oxygen. Death in a few seconds. İsrail-dakı xəstəxanalardakı ağır yükə görə həm də heç kimin bunun Amerikalı həkimin əsl niyyətə olduğunu təsəvvür etmədiyinə görə iş yalnız bir neçə saat sonra üzə çıxır və tibb bacıları qrupu dəhşət dərhal polisə cəlb edir. O oh. yalnız 2 gün sonra istintaqa başlayır. İş yükü nəticəsində hadisənin şiddətinə baxmayaraq dərhal baş verməyə qeyri-mümkündür. İsrail polisə apardığı araştırmada belə qənada gəlir ki, həqiqətən də Amerikalı həkim bu əməlin səbəbkarıdır. Bununla belə İsraildə polisin hərəkətə keçməsinə qədər keçən müddətdən bu vaxt Amerikalı həkim yaxşı istifadə edib. İsraildən qaçıb abışıdakı evinə qayıtmağı bacarır. Həm də bunun Amerikalı həkimin əsl niyyəti olduğunu heç kimin ağlına belə gətirmədiyinə görə iş yalnız bir neçə saat sonra üzə çıxır və dəhşəti aşkar edən tibb bacıları qrupu dərhal polisi cəlb edir. Onlar yalnız araşdırma aparırlar. İki kin solla şiddətinə baxmayaraq hadisə ilə dərhal məşğul olmağı qeyri-mümkün edən iş yükü nəticəsində. İsrail polisin apardığı araştırmada belə qənada gəlir ki, həqiqətən də Amerikalı həkim bu əməlin səbəpkäridir. Bununla belə İsraildə polisin hərəkətə keçməsinə qədər keçən müddətdən bu vaxt Amerikalı həkim yaxşı istifadə edib İsraildən qaçıb Abşdakiyə evinə qayıtmağı bacarır. Həm də bunun Amerikalı həkimin əsl niyyəti olduğunu heç kimin ağlına belə gətirmədiyinə görə iş yalnız bir neçə saat sonra üzə çıxır və dəhşəti aşkar edən tibb bacıları qrupu dərhal polisi cəlb edir. Onlar yalnız araşdırma aparırlar. 2 gün sonra şiddətinə baxmayaraq hadisə ilə dərhal məşğul olmağı qeyri-mümkün edən iş yükü nəticəsində İsrail polisə apardığı araştırmada belə qənada gəlir ki, həqiqətən də Amerikalı həkim bu əməlin səbəbkarıdır. Bununla belə İsraildə polisin hərəkətə keçməsinə qədər keçən müddətdən bu vaxt Amerikalı həkim yaxşı istifadə edib. İsraildən qaçıb Abşdakiyə evinə qayıtmağı bacarır. İş yalnız bir neçə saat sonra üzə çıxır və dəhşəti aşkar edən tibb bacıları qrupu dərhal polisi cəlb edir. Yalnız 2 gün sonra araşdırma açan iş yükü nəticəsində hadisə ilə dərhal məşğul olması qeyri-mümkündür. Onun şiddəti. İsrail polisin apardığı araştırmada belə qənada gəlir ki, həqiqətən də Amerikalı həkim bu əməlin səbəbkarıdır. Bununla belə İsraildə polisin hərəkətə keçməsinə qədər keçən müddətdən bu vaxt Amerikalı həkim yaxşı istifadə edib. İsraildən qaçıb abışdakı evinə qayıtmağı bacarır. İş yalnız bir neçə saat sonra üzə çıxır və dəhşəti aşkar edən tibb bacıları qrupu dərhal polisi cəlb edir. Yalnız 2 gün sonra araşdırma açan iş yükü nəticəsində hadisə ilə dərhal məşğul olmağı qeyri-mümkündür. Onun şiddəti İsrail polisinin apardığı araştırmada belə gənədə gəlir ki, həqiqətən də Amerikalı həkim bu əməlin səbəbkarıdır. Bununla belə İsraildə polisin hərəkətə keçməsinə qədər keçən müddətdən bu vaxt Amerikalı həkim yaxşı istifadə edib. İsraildən qaçıb Abşdakiyevinə qayıtmağı bacarır. İsrail dövlətinin səlahiyyətliləri Amerikalı həmkarlarına müraciət edir və ciddi əməlinə görə İsraildə məhkəmə olunması üçün həmin şəxsin ekstradisiyasını tələb edirlər. Lakin Birləşmiş Ştatlardakı hakimiyyət onu ekstradisiya etməkdən qəti şəkildə imtina edir və qəti şəkildə israr edir ki, onun məhkəməsi İsraildə deyil, Abşdada aparılmalıdır. Abşda korrupsiya və ədalətsiz hüquqi proses gedir. Bunun sonunda professor bütün ciddi ittihamlardan bəraət alır və hətta lisenziyasını belə itirmir və xəstələri abşda müalicə etməyə davam edir. Onun məhkəməsi zamanı Amerikalı həkimin yəhudilərdən belə desək, əsaslı qisas alması haqqında açıq-aşkar antisemizm iddiaları da işə düşdü. Onun İsrail'dəki həmkarları çox qəzəblidirlər və onunla əlaqəni kəsirlər. Eyni zamanda cinayətkar Amerikalı professorun İsrailə ekstradisiyasına nail olmaq üçün ictimai mübarizə aparırlar. Ancaq İsrail dövləti, bildiyimiz kimi, Amerikanın köməyindən asılıdır. Ona görə də onun əli bağlıdır və hərəkət etmək imkanları çox məhduddur, əgər heç olmasa. Abşta məhkəmə prosesi başa çatdıqdan bir neçə ay sonra gənc Amerikalı professorun həyat yoldaşı bir gün onun cəsədini evlərinin həyətində tapır. Bədənində şiddətli zoraqılıq əlamətləri var. O, əlbəttə ki, dərhal yerli polislə əlaqə saxlayır və istintaq dalana dirənir və heç kimin qatilin kimliyi ilə bağlı heç bir fikri yoxdur. Həmçinin Amerika kəşfiyyat xidmətlərinki vətənin araştırmaları dalana dirənir və qatilin kimliyi ilə bağlı ən kiçik ipucu belə tapa bilmir. Bir çox suallar cavabsız qalır. O professorun iqamətgahı elektrik qapılarının ağıllı identifikasiya sistemi ilə yaxşı mühafizə olunurdu. Buna görə də onun qohumlarının evlərinə girməsi çox çətindi. Bəs qatilər həyata necə çata bildilər? Süründürdülər. Orada professor və onu öldürmək və daha çox heç kim real vaxt akta qeyd zaman. Belə bir vəziyyət necə ola bilər? və bunun İsrailin və ya Abşın milli təhlükəsizliyi ilə bağlı məsələ deyil, şəxsi cinayət işi olduğunu nəzərə alaraq iki vaxt niyə təhqiqat açdı və yayışa qarışdı. Onun ölümünə səbəb olan keçmiş İsraillilə ortaqlar idi mi? Onların xəyanətindən cinayət əməlinə böyük qəzəblərinə nəzərə alaraq, onun sonrakı məhkəməsi zamanı və həminin bəraət qazandığı korrupsiya məhkəmə prosesinin nəticəsi olaraq antisemizm ifadələri Və əgər həqiqətən də belədirsə, nə üçün İsrail dövlətində heç kim onlardan şübhələnmir və onlara qarşı polis araşdırması açılmır? Ola bilərmi ki, -Ki Vefdbinin istintağı deyilən iş real təhqiqat yox, mərhələli gediş olub? Və əgər bu həqiqətən də belə idisə, niyə Davəfbu belə bir təhrif təqdim etməkdə maraqlı idi? Yoxsa başqa bir ehtimal varmı? Amerikalı professorun öldürdüyü narsist xəstə əslində biri deyildi? və onun xəstəxanada heç kimin bilmədiyi əlaqələri var idi. Bəs o adamlar kim olduqlarını heç kimin bilmədiyin Amerikalı professordan qisas almaq və onu öldürmək qərarına gələnlərdirmi? Belə bir vəziyyət ola bilərmi? Hekayə nömrəsi 6, sistem. Bütün dünyada çoxlu ölümlər qəfil baş verir. Mənşəyi və ya səbəbini heç kim başa düşmür. Bütün Minneapolis qovəladə tərəfindən bir neçə aylıq araşdırmalardan sonra nəhayət bütün mərhumların əslində qüllələnmə nəticəsində öldürüldüyünü öyrənməyə nail olurlar və bütün qətilləri törətdiklərininə əmin olanların məhkəmə olunduğu araşdırmalar aparılır. Ancaq heç kim heç bir məntiqi izahat və ya səbəb olmadan cinayət nisbətinin birdən-birə bu qədər kəskin şəkildə artmasını necə izah edəcəyini bilmir. Bu vəziyyətin nəticəsi olaraq getdikcə daha çox həbsxana tikilməyə məcbur olur və həbsxana tikintisi sənayəsi bütün qlobal iqtisadiyyatın əsas sənayisinə çevrilir və dünya zənginləri onu idarə etməyə başlayır. Qurbanların sayının milyonlara çatdığı bir neçə ildən sonra dünya polisi cinayətlərin sayının kəskin artmasının əsas səbəbinin nə olduğunu öyrənmək və tapmaq üçün artan səylə işlərin araşdırılmasında əməkdaşlıq edir və heyrətamiz bir hadisə kəşf edir. Qərbli ilə reallıqı bütün atışmalar istisnasız olaraq ət və qan cinayətkarları tərəfindən deyil, kompüterləşdirilmiş sifətin tanınması sistemi tərəfindən törədilib. Üzlərində təbəssüm. Ən yaxşı mütəxəssislərin proqram təminatındakı səhfi düzəltmək üçün təkrarlanan cəhdləri uğursuzluqla nəticələnir. Nəhayət, dünyaya getdikcə daha çox qurbanların olduğunu iddia edən dəhşətli sistemin mövcudluğuna dözmək məcburiyyətində qalana qədər. Bütün dinə də seminarlar keçirilir ki, onlar vətəndaşlara gülümsməməyə öyrətməyə çalışırlar və bu yolla həyatlarını fəlsəfə edirlər. Bu seminarlar hər yerə çatan sağ qalma seminarları kimi müəyyən edilir. İş yerləri, məktəblər və həmçinin media onları daim yayımlayır və hər hansı bir şeylər təqdim etməyə cəsarət edəndə, hər hansı bir yumoristik mövzuda hər hansı media səlahiyyətlərinin əmri ilə dərhal bağlanır. Hər hansı bir zarafat və ya rüsvadi ifadələr söyləmək və ya dälslətmək qanunla qadağan olunduğu acınacaqlı sosial reallıq yaradılır və bu göstərişlərdən kənara çıxanlar kütləvi şəkildə idam edilir. Və həyatın bir çox digər sahələrində nəticələr var. Digər tərəfdən bu kapitalistlər həbsxanaların sayının azaldılması və cinayətlərdə təqsirli bilinən bütün məhbusların azadlığa buraxılması təklifini qətiyyətlə rədd edirlər. Hətta dünya bunların gələn qatilər tərəfindən deyil kompüterləşdirilmiş sistem tərəfindən həyata keçirildiyini bilmədən. İnsan cəmiyyətindən və hətta özləri kütləvi şəkildə qüllələnərək öldürülsələr də. Və daha çox, hətta bu kapitalistlərin növbəti qurbanlar olacağı aydın olsa da, onlar hələ də heç bir məhbusu azad etməyə hazır deyillər ki, maddi mənfəətlərinə zərər dəyməsin. Ömrünün son anlarında belə bununla razılaşmayan kapitalistlər haqqında çoxlu hekayələr dərrc olunur. Bu dəyişiklik həyatın bir çox başqa sahələrində də köklü dəyişikliklərə gətirib çıxarır. Kinoteatrlarda şeir tamaşalarının, teatr və ya film nümayişlərinin olması qəti və tamamilə qadağandır. Həmçinin kompüter oyunları və ya istənilən növ yaradıcı oyunların inkişafı ilə məşğul olan bütün şirkətlər dünya hökumətlərinin əmri ilə dərhal bağlanır. Uşaqlar üçün kitab və ya oyuncaq satan bütün mağazalar da bağlanıb Küçələrdə yerləşdirilən polislər hər cür sevinclə qadağaları ciddi şəkildə tətbiq edirlər. Bu qadağanı pozan hər kəs dərhal həbs olunur. Filosifməs səylərinin bir hissəsi olaraq, nəyin bahasına olursa olsun insanların sevincinin qarşısını almaq zərurəti var və bütün mediaya yalnız qorxoşluqlarını yayımlamaq tapşırılıb. Bütün dünyanın ölümcül sistem qarşısında aciz qaldığı xaoitik sosial reallıq yaranır. Bəşəriyət halında böhrandan çıxış yolu tapacaq mı? Yoxsa o ölümcül istanıma sistemi bütün bəşəriyətin yox olmasına səbəb olacaq? İnsanları özlərinin hazırladıqları sistemdən və texnologiyadan xilas edəcək patenti tapmağı bacaran biri olacaq mı? Hekayə nömrəsi 7: Maşın. Hardasa qəribə bir maşın ixtrad edilir. Onun yeganə hərəkəti onun yanından keçən hər kəsə ciddi xəsarət yetirməkdir. Bir qrup ruhi xəstə qəribə maşın tapır. Ona daxil olurlar və ciddi fəsarətlərlə oradan çıxdıqdan sonra və bunun səbəbini heç kim başa düşmür. Çünki bu kiçik qrup insan bütün dünyada onun varlığından yalnız xəbərdardır. Yardım axtarmağa son gücə ilə nail olurlar və aylarla bütün bədənlərində çaxs ilə xəstəxanaya yerləşdirilirlər. Onların müalicə edən tibb qruplarına proaktiv şəkildə özlərini yaraladıqlarını bildirdikdə, lakin maşının mövcudluğu onlar tərəfindən sirr olaraq saxlanılır və Hətta onlarla çoxlu söhbətlərdən sonra həkimlər onların ağıl xəsarətlərinin nəyə səbəb olduğunu anlaya bilmirlər. Xəstəxanaya yerləşdikləri müddətdə tibb işçiləri insanlara böyük fədakarlıqla yanaşır. Nəhayət bu qrup insan sağalır və onların çoxluğu olan bütün əziyyətlərə baxmayaraq onlar eyni maşına qayıdırlar və yenidən oradan keçir və ağır yaralanırlar. Lakin bu dəfə ciddi fəsarətlərdən sağ çıxa bilmirlər və ölürlər. Qrupun yoxluğu onların yaşayış yerində hiss olunur. Polisa bu barədə məlumat daxil olur və onları axtarmağa başlayır. Uzun aylar davam edən axtarışlardan sonra polis nəhayət insanların cəsədlərini tapır, həm də ekspertsəçin götürülən o qəribə maşının mövcudluğunu görür. Qəribə hekayə dərs olunur və sonra ölümcül maşının qəribə işləməsi də aşkar edilir və onları məsuliyyətə cəlb etmək niyyəti ilə onun iftirasına görə kimin məsuliyyət daşıdığını anlamaq cəhdi ilə araşdırılmağa başlayır. Ansaf istintaq dalana dırənir və heç kim qərbə maşını kimin ixtira etdiyi və hətta onun niyə qurulduğu sualına cavab verə bilmir. Onun fəaliyyətindən heç bir tərəfin faydalanmadığı və oradan keçənlərə xəsarət yetirməkdən başqa heç bir məqsədlə istifadə edilmədiyinə nəzər alınmaqla sual artır. İşləf sirr olaraq qalır qurbanlar var. Amma məsuliyyətə cəlb oluna biləcək heç bir günahkâr yoxdur və heç kim bu maşının necə qurulduğunu, niyə qurulduğunu və onu qurmaqda kimin günahkâr olduğunu başa düşə bilmədiyi üçün onu məhf etmək qərarına gəlirlər və bu barədə sir qalacaq. Əbədi olaraq həll olunmamış qalır. Mərtəbə nömrəsi 8 binaları Bildiyimiz kimi, qlobal istiləşmə səbəbindən bir çox yaşayış binalarının dayanıqlığı pozulur. Binaların skeletində olan dəmir genişlənir, betonda çatlar əmələ gəlir və bu texniki cəhətdən bütün binanın dağılmasına səbəb olur. Vəziyyətin xeyli pisləşməsi nəticəsindən bütün dünyada bir çox yaşayış binaları artıq yaşamaq üçün yararsızdır və getdikcə daha böyük əhali həyat səviyyəsinin əhəmiyyətli dərəcədə azalmasını dözmək məcburiyyətində qalır. Palçıqda yaşamağa evlər və ya hətta mağaralar və bəzi hallarda hətta bu yaşayış həlləri mümkün olmadığından və böyük əhali bütün həyatlarını səma altında idarə etməyə məcbur olur. Bu vəziyyətdə dünya zənginləri gizlicə bir araya toplaşır və memarlıq finmlarına külli miqdarda pul ödəyirlər ki, onlar onlar üçün alternativ tikinti üsulları icad etsinlər və bu üsullar vasitəsilə yeni şəraitdə dayanacaq evlər tikmək mümkün olacaq ütün dünyada memarlar nəhayət həmin kapitalistlər üçün uyğun texnologiya tapdılar və yeni texnologiya eləcə də memarların ofisləri ilə kapitalistlər arasındakı əlaqələr məxfi saxlanılır və bu məlumat getdikcə artan əhalə üçün əl çatandır. Daha çox yaşamaq üçün yerlər var. Bu xüsusi binaların tikintisi əsasında qlobal iqtisadiyyatın bütöv bir qolu yaradılmışdır. Geniş iqtisaiyyat kapitalistlərinin uzunömürlü və dağılmayan evlərinə sahib olduğunu görür, lakin çoxlarının qərbə görən bu fenomenə heç kim izah edə bilməz. Geniş iqtisaiyyatın şüpheləri eləcə də bu sirli müşahidə edən böyük maraq geniş iqtisaiyyat tədqiqatına və o zənginlərin niyə belə dayanıqlı evlərə sahib olduğunu anlamağa çalışmağa səbəb olur. Nəhayət həqiqət üzə çıxır. Bu böyük qəzəbə və həmin kapitalistlərin birmənalı tələbinə gətirib çıxarır ki, onlara sabit evlərdə yaşamağa imkan verən texnologiya bundan sonra təkçə onlar üçün deyil, geniş ictimaiyyət üçün əlçatan olacaq. Bununla belə kapital sahibləri dəfələrlə bunların həyata keçiriləcəyinə dair vədlərinə baxmayaraq, axı praktikada bu baş vermir və unikal tikinti texnologiyası yalnız əhalinin bu məhdud qrupu üçün əlçatandır. Bu ictimai qəzəbin üstünlüyünə səbəb olur. Vəfsusi aşaş komplekslərinin şiddətli baskın cətlərinin başlanğıcı. Kapitalistlər özlərini qorumaq marağından ötrüb pullarından bir növ şəxsi polis qüvvələrini cəlb etmək üçün istifadə edirlər və bu, onların ölkələrindəki polis və ya hərbi qüvələrə müraciətlərinə, polis və ya əsgərlərin istəklərinə cavab verilmədikdən sonra onların da böyük əksəriyyətinin evləri də dağıldıqdan sonra yaşamğa yeri yoxdur, cavab verilir. Bu cür şəxsi ordulardakı əsgərlər etdikləri aməllərin müqabilində Hans of Karlibektivkinizami ordu və polis qüvvələri kapitalistlərin şəxsi ordularını məğlub edə bilmirlər və bu yaşayış müharibələri hələ də qərarsız qalır və 10 milyonlarla qurbana malikdir. Dünyanın zənginləri hələ də güzəştə getməyə hazır deyillər və geniş və dəhşətli qan gölünə baxmayaraq onlar bütün gücləri ilə dünyanın hər yerində 100 milyonlarla insandan talan edilmiş mənzil həllinə imkan verən tikinti texnologiyasına nəzarət edirlər. Dünya Onların hər hansı birində insanlıq qığılcımı görürük. Dünyanın ən varlı adamlarından hər hansı biri həqiqətən də öz orduları ilə dünyanın müxtəlif ölkələrinin orduları arasında qərarsız köhnəlmə müharibələrindən son qoya biləcək unikal tikinti texnologiyasını bütün ictimaiyyətə və münasib qiymətlərlə təqdim etməyə hazır olacaqmı? Yoxsa belə ekstremal reallıqda qazanç xətti müəyyən edən yeganə şeydir. Hekayənin ömrəsi 9. Gələcəkdən arxeologiya. Sınıfda həm varma? Yaxşı. Əvvəlki dərslərdə biz Yordaniya krallığı ərazisində aparılan qazıntılar haqqında geniş danışdıq. Bu də da 21-ci əsrin əvvəllərində və ortalarında krallıqda baş verənlərə işıq salan və biliklərimizi xeyli genişləndirdi. Həm Benyamin Netanyahunun dövründə, həm də ondan sonrakı illərdə onların mədəniyyəti, dili və qonşu İsrail krallığı arasında hökm sürən mürəkkəb münasibətlər haqqında da mühüm məlumatlar əldə etdik. Mövzunu genişləndirmək istəyənlər, bildiyiniz kimi, universitetimizdə uzun illər dərs deyən professor Maşerat Qadonun İbrətamız və İbrətamız məqaləsini oxuya bilərlər. İlm üçüncü əsr yazçısı Şatto Kruatonun adlı mühüm kitabını da oxumağı tövsiyə edirəm. Qeyd etdiyimiz kimi, robot və kompüter inqilabı başlanğıcı da idi və avtomobillər, yük maşınlarının təyərlər və hətta qatarların böyük bir hissəsi öz səyahətləri və hərəkətləri üçün 2540-cı ildə bu gün bildiyimiz maşınlardan deyildi insan sürücülərindən istifadə edirdi. Evlərin və binaların təmizlənməsi, paketlərin və ya poçtun paylanması, eləcə də yol hərəkəti qaydalarının mühafizəsi kimi müxtəlif fəaliyyətlərin maşınlar deyil, insanlar tərəfindən edildiyinə dair çoxlu sübutlar. Eyni zamanda, 3 printerlərin oynadığı rola dair ziddiyyətli sübutlar var və onların niyə və hansı şəraitdə ixtira edildiyi bizə tam aydın deyil və hətta onların istifadə olunduğu həyat sahələri də aydın deyil. Bizə Bu dövrdə bütün dünya əhalisinin payı olan yol qəzalarına dair sübutlarımız var və yadda saxlamaq lazımdır ki, bu gün süper avtomobil kəşfiyyat sistemi kimi bildiyimiz onun qarşısını tam almağı bilən sistem idi. Yalnız 1940-cı illərdə bu günə qədər istifadə olunan superkarlara icad edən avtomobil mühəndisləri tərəfindən icad edilmişdir. Mən burada sizə o günlərdə qəzaların dəhşətli nəticələrini əks etdirən fotoşəkilləri göstərirəm və universitetin saytında onların baş vermə yollarını əks etdirən videoları da tapa bilərsiniz. Mühazirəmizin son hissəsində mən Yeruşalim şəhərinin cənubundakı ərazidə aparılan qazıntılara qeyd edəcəyəm. Burada bəzi maraqlı tapıntılara rast gəldik qazan təsahəsinin bir çox yerində fikriyat menajem, kiryat muse hostel avivit, beit hakarem məhəlləsi yazıları ilə eləcə də qiad sara assosiatyon yazısına rast geldik. Hələ də nə mənə daşıdığını bilmirik. Bu yazılardan bu böyük ictimai binalar idimi? İctimaların adları, böyük təşkilatların adları, bəlkə də Liquid partiyası kimi digər böyük təşkilatlar kimi 2010, 2020-ci illər arasındakı bu dövrdən bilirik. Bu gün yalnız təxminlərimiz var, lakin biz hələ də bu yazıların əsl mənasını anlaya bilməmişik. Onlar tamamilə fərqli hərflərlə yazılmışdır. Artıq 2080-ci ildə ixtira edilmiş yeni rəqəmsal ivrit yazısından bu günə qədər istifadə olunur. Qeyd edək ki, Qürur paradı Knessetin mərkəzi seçki komitəsi kimi bəzi digər yazıların eləcə də Fələstin xalqı qeyd yazısının mənası bu gün bizim üçün aydın deyil və biz hələ də nə məna daşıdığını bilmirik. Bu anlaşlardan 21-ci əsrin əvvəllərinin həmin günlərində idi. Bu vaxt biz qazıntılara davam edirik. Arxeologiya müəllimi Shotil Croft tərəfindən idarə olunan qazıntı sahəsi. Onunla məsləhətləşə və ya ona suallar verə bilərsiniz. Beləliklə növbəti dərsə qədər sizdə maraq oyatmağa çalışdığım materialları nəzərdən keçirə bilərsiniz və biz gələn həftə keçiriləcək sinifdə görüşəcəyik. İl aşağıda müxtəlif yerlərə göndərdiyim bir məktub var. Kimə? mövzulu saytdakı hərəkətlər. Hörmətli xanımlar, cənablar. Çoxdilli saytın sahibi mənəm disability5.com.az-in 0A -E problemi ilə məşğul olan. Saytım WordPress ol sistemində qurulub və servers24.co serverlərində saxlanılıb. Məni vebsayt sahibinin seçdiyi mövzulara uyğun məqalələr təqdim etmək xidməti maraqlandırır. Məsələn, bu mənim bloquma aidiyyəti yoxdur və yalnız məsələni izah etmək məqsədi ilə verilir. Bir bloq avtomobil sənayesi ilə məşğul olandan, eyni zamanda vebsayt avtomatik olaraq öz bloğu üçün məqalələri həmin vebsaytdan alır. Məqalələr dərrc olunur. İnternetdə belə bir xidmət göstərən sayt və ya sistemləri bilirsinizmi? Hörmətlə Asəf Binyamin 115 Kostadika küçəsi Giriş an mənzil 4 Kiryat Menachem Yerusalem İsrail Post Kodu 9662592 Telefon numralarım evde 972 2642757 Mobil 972 58 6784040 Fax 972 77 2700076 Post -scriptum. 1. Şəxsiyyət nömrəm: 029547403. 2. Mənim e-poçt ünvanlarım: 029547403@allah.co.az783@gmail.com və asaf197254@yahoo.co.az və asafbenyamin@yandex.com və asaf002@mail.ru.com və asaf@protonmail.com verabenyaminev.com 3 bloqma 67 dil daxildir. Özbək, Ukrayna, Urdu, Azeri, Italian, Indonesia, Island, Alban, Amhar, English, Estonian, Erməni, Bulgarian, Bosnian, German, Belarus, Bengal, Basque, Gürcü, Alman, Denmark, Holland, Macar Hindi, Vietnam, Tacik, Türk, Türkmən, Teloq, Tamil, Yunan, Yahudi, Yapon, Latış, Litva, Manqo, Malay, Malta, Makedon, Norveç, Nepal, Suahili, Sinhal, Çin, Sloven, Slovak, İspan, Sırp, İvlit, Ərəb, Puşto, Poşa, Portuqala, Filipin, Fin, Fars, Çex, Fransız, Koreya, Qazaq, Katalan, Qırğız, Horvat, Rumun, Rus, İsveç və Tay. Mən internetdə bu dillərdə məqalələrin avtomatik əlavə edilməsini təmin edə bilən veb sayt və ya sistem axtarıram. Themen əlavəsini birdəfəlik 25.99 media library qiymətini aldığımı bildirəcəyəm və mən bura proqram təminatını endirə və sonra onu yükləyə biləcəyiniz veb səhifənin linkini əlavə edirəm. WordPress üçün plugin. wordpress.org. Bu plugin nə hansı hərəkətləri yerinə yetirmək olar? Nə üçün istifadə edilə bilər? C aşağıda Avid Hostelinin bələdçisi ilə yazışmalarım var. 972 54 260 4842 Sonuncu dəfə bu gün saat 17:24-də görülüb. Çərşənbə, 14 sentyabr 2022. Mesajlar başdan sona şifrələnir. Bu chat xariciindəki hər kəsə, hətta WhatsApp-a belə onları oxumaq və ya dinləmək mümkün deyil. Ətraflı məlumat üçün klikləyin. Vardan salamı müalicə üçün əlaqə saxladığım mənzilə sabah səhər saat 10-dələrində pedikur həkimi gəlməli idi. Bu günə kimi vaxtaşırı belə müalicələr üçün şolq institutuna gəlirdim, lakin səhhətim daha da pisləşdiyinə görə, bundan sonra Yeruşaləmin mərkəzindəki instituta fiziki olaraq gəlmək əvəzinə, lazım olanda evimə pedikur ustası dəvət etməli olacağam. Ona görə də bu saatlarda Korda evim olmaması mümkün olmayacaq. Evdə soyuqdayma zamanı səhər və ya gün ortadan sonra mümkün olacaq. Bu artıq dəfələrlə məruz qaldığım bir müalicədir və təxminən 20 dəqiqə ilə yarım saat arasında davam edir. Və ümumi məlumat üçün bu müalicə sağlamlıq fondları çərçivəsində müalicə ala bilən şəkərli diabet xəstələri istisna olmaqla sığortalılar üçün sağlamlıq səbətinə daxil edilmir. Bu müalicəyə ehtiyacı olan bütün digər sığortalılar üçün yeganə seçim müalicəni özəl qəbul etməkdir. Bu gün etdiyim kimi Qeyd etmək istərdim ki, diabet xəstələrinin bu müalicəyə görə tibbi sığorta fondlarından aldıqları subsidiyə dərəcəsini bilmirəm. Salam Asaf Binyaminqədir, Avivit Hostelinin sığınacaqlı mənzilindən. Qeyd etmək istərdim ki, diabet xəstələrinin bu müalicəyə görə tibbi sığorta fondlarından aldıqları subsidiyə dərəcəsini bilmirəm. Salam Asaf Binyaminqədir, Avivit Hostelinin sığınacaqlı mənzilindən getdirmək istərdim ki, diabet xəstələrinin bu müalicəyə görə tibbi sığorta fondlarından aldıqları subsidiyə dərəcəsini bilmirəm. Salam Asaf Binyaminiqdayir, Avivid Hostelinin sığınacaqlı mənzilindən. 19:45. Cümə axşamı. Yaxşı, sonra razılaşacağıq. 7:02. Bu arada Tana, Tana mətbəxi Efiopiyan bu gün səhər gəldi. Müalicə bitdikdən təxminən yarım saat sonra. Hörmətlə Asaf Benyaminə. Ki müşahidə olunduğum hadisə Ən Kərim Xəstəxanasının revmatoloqudur Hagid Pelek. Onun e-poçt ünvanı hagid.hadasa@orgil. Bu aşağıda internet provayderin Bezeklin Facebook səhifəsində yazdığım 2 mesaj var. Asaf Benyamin. Bezek salam nə olaracaq? Niyə yenidən internetdən dəfələrlə kəsilmələr, heç bir səbəb olmadan yenidən bloklanan tamamilə qanuni saytlar və çox lənk gəzənlər var və bu mən bu problemlərlə bir neçə dəfə sizinlə əlaqə saxladıqdan sonra hər dəfə belə oldu. Danışmaq, qayığa keş və bu problemlər qısa müddətdən sonra həmişə təkrarlanır. Sadəcə bezdim. Buna görə də başa düşmürəm mə. Mən sizə fiber optik xidmət üçün pula dəyirəm. Bunun çərçivəsində sabit internet xidməti əldə etməliyəm və müştəri məsulçünə də danış edəndə mütləq onu almalıdır. Və bütün bu lazımsız hilələr olmadan. Bəs sizin probleminiz nədir ki, onu sıralayıb problemi bir dəfəlik həll edəsiniz? Sözünü tut və yalan danışma. Mən optik liflər və sabit internet xidməti üçün sizə pula dəyirəm. Beləliklə, mənim almalı olduğum şey budur və budur. Avall olmağı dayandıran ödədiyimi almalıyam və siz heç kimə yaxşılıq etmirsiniz. Söz verdiyiniz budur. Asaf Benjamin. Kimi? Cavab. 13 saat. Aktiv. Asaf Benjamin. Və problemi bir dəfəlik həll etməyinizi gözləyirəm. Telefon nömrələrim. Evdə 97226427757. Mobil 972 58 678 4040 Aşağıda mənim haqqımda və iştirak etdiyim İsraildə əlilərin mübarizəsi haqqında daha çox məlumat tapa biləcəyiniz bir neçə keçid var. sites.google.com sites.google.com. totyoutube.com totyoutube.com. totyoutube.com